Mirzə Fətəli Axundzadə adına Azərbaycan Milli Kitabxanasında xalq yazıçısı, əməkdar elm xadimi, akademik Kəmal Abdullanın anadan olmasının 70 illiyi münasibəti ilə Türkiyədə nəşr olunmuş Mitolojinin elçisi Kəmal Abdulla Armağanı adlı kitabın təqdimat mərasimi keçirilib. Tədbirdə millət vəkilləri İsa Həbibbəyli, Nizami Cəfərov, Sabir Rüstəmxanlı, xalq şairi Ramiz Rövşən, Milli Olimpiya Komitəsinin vitse prezidenti Çingiz Hüseynzadə və başqa natiqlər çıxış edərək Kəmal Abdulla şəxsiyyəti və yaradıcılığının özünə məxsus xüsusiyyətlərindən danışıblar. Kəmalın bütün əsərləri özüdür və özü ilə səsləşəni səsləşir hamısı. Bütün Dədə Qorqudda, bütün qədim mitlərdə, hamısı bir yerdə və nə mənada Kəmal çox müasirdir. Kəmal elmlə ədəbiyyatın, bayaq İsham Əlim çox dedi, onu dəqiq dedi, amma elmlə ədəbiyyatın, elitar sənətlə kütləvinin, popüler sənətin, bunların şeirlə nəsrin, bunların hamısının deməli bir qovuşma nöqtəsindədir. Və mən sizə deyim ki, bu dəqiqə artıq dünyada təmiz sənət yoxdur. Bugün 21-ci əsrin iki zamanında nə təmiz klassik musiqi artıq amçı musiqi deməli sintezdir. Ən popüler janrlarla ən klassik janrlar sintezi gedir. Eyni şey sənətdə də hər şeyə aiddir. Və Kəmalın, mən sizə deyim ki, əsərlərini danışmaqdan əlavə bir şey deyim ki, mən çox pis oxucuyam. Yəni, mən oxuduğum əsəri, əgər mən deməli, yəni mənə qəddar mənada pis oxucuyam. Əgər mən aparmışsa oxumuram. Mən sizə tam səmimi bir etirafım edeyim ki, mən Joyce'u çox gözləyirdim onun kitabını, Ulysses'i gözləyirdim. Cavan vaxtı bəzisləri, mən yəni kifayə qədər oxumuşdum özüm oxudu sayıram. Hissələri oxumuşdum və 12 nömrədə çıxanda ki, Yunanistan İtiratında çıxanda mən 12 nömrəni yığdım ki, axırda birdən oxuyacaq. Oxuyanda bir ortaya bir yerə gəldim və birdən gördüm ki, getmir. Yəni sənin üçün, yəni o şey ki, tutaq ki, Prus gelir, Fokre gelir və nədən sonra, nə deyirəm buna? Və mən onda gördüm ki, bu ədəbiyyat üçün ədəbiyyatdır. Joyce ədəbiyyat üçün ədəbiyyatdır. Elə şair də var. Nobel mükafatı laureatı, Eliot. O ədəbiyyat üçün ədəbiyyatdır. Tədbir zamanı Milli Kitabxana tərəfindən akademikin 70 illik yubileyi münasibəti ilə hazırlanmış xalq yazışısı Kəmal Abdulla adlı virtual sərgi də nümayiş olunub. Tədbirin sonunda xalq yazışısı, akademik, əməkdar elm xadimi Kəmal Abdulla çıxış edərək, ona yubiley münasibəti ilə şərəf ordeninin verilməsinə görə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə təşəkkürünü bildirib.